Salam, əziz Hüseyin TV izləyiciləri, sizinlə mən siyasi bloger Orxan Ağayevdir. İstəyirəm bu videonu tam dinləyəsiniz, çünki həqiqətən də insanın Azərbaycana gedmək təhlükəsi var. Söhbət Maqsud Mahmudovdan gedir. Artıq bugünləri sud priqavor çıxardı və priqavorda da deyilir ki, 40 gün ərzində Maqsud Mahmudov Azərbaycana göndərilməlidir. Artıq Azərbaycan tərəfi, deməli, Azərbaycanda bütün sənədlərin kopya deyil, orijinallarını hazırlayıb Ukraynaya təqdim eləməlidir. Bu da Azərbaycan hökumətinin maraqlarında olduğu üçün 2, 3, olsun lap 4 gün ərzində bunu eləyəcəklər. Bu müraciətim nəyə görədir bütün Azərbaycan xalqına, hüquq müdafiəçilərinə? Bizim bir düşmənimiz var, o da İlham Əliyevdir. Ona görə də İlham Əliyev istəyir Maqsud Mahmudovu Azərbaycana gətirsin. Çünki Maqsud Mahmudovun bildiyi çox şey var, hansı ki, xalqdan gizlədilib neçə illərdir. Hər birinizdən xahiş edirəm ki, hüquq müdafiəçilərindən, sözü keçən insanlardan, Qənimət Zahiddən, Leyla Yunusdan və digər insanlardan, kimin əlindən nə gəlir, həm Avropaya, həm də ki, Ukraynaya yazın, Maqsud Mahmudovu oradan xilas edək. Özümüz də bilirik ki, Maqsud Mahmudov getsə, onun həyatı təhlükə altında olacaq. Və Ukrayna hakimiyyəti də qulağını açsın, buradan eşitsin ki, həqiqətən də Elvin İsayev hadisəsini, deyəsən, Ukraynaya yadından çıxardıb. İndi də Maqsud Mahmudovu Azərbaycana vermək istəyir. Əziz Azərbaycanlılar, gəlin birləşək, bir olaq bu yolda və Maqsud Mahmudovu, eləcə də Elvin İsayevi xilas edək və bütün siyasi məhbuslarımızı. Bizim yalnız birliyimiz lazımdır. Hamımız bir olmalıyıq və bir nöqtəyə vurmalıyıq. Bizim yeganə düşmənimiz İlham Əliyevdir.